Salam dəyərli dostlar, hər birinizi xoş gördüyüb bu gün sizə 26 dekabr 2022-nin astroloji proqnozlarını söyləyəcəm. Cəmi 5 günümüz qalıb. Bu 5 gündə də çalışacağam sizə 2023-cü illə bağlı ən yeni, ən maraqlı məlumatlar verəy. O o məlumatlar ki, başqa YouTube kanallarında çıxmır. YouTube kanalları ancaq uzağı ili təhlil edir, yaxud da bürclər üzrə proqnozlar verir. Heç hətta il, illər üzrə proqnozlar da olmur çoxsunda amma hər halda biz çalışırıq ki, daha ətraflı, bir az da milli, bir az da tarixi xronologiyaya əsaslanan məlumatları sizə çatdıraq ki, 2003-cü il haqqında, Pişik və ya Dovşan ilə haqqında tam sizin təsəvvürünüz olsun. 26 dekabr mənim üçün xüsusi bir gündü, özəl bir gündü, çünki 20-ci əsrin ən sonuncu qəzeti 1999-cu ilin 26 dekabrında biz ilk dəfə olaraq astrolojiyadan bəhs edən qoroskop qəzeti çıxartdıq, qoroskop adında. Və çox maraqlı oldu ki, bir gündə borc xərclə bir 5000 e, tiraj çıxartdıq, 5000 nüxsə gördük ki, gün ortaya qədər satıldı. Hələ Azərbaycanda belə bir şey olmamışdı ki, gün ortaya qədər bütün qəzet satılıb qutarsın. Və günorta dedilər ki, satıcılar yenə ehtiyac var, hamı soruşur, təzədən getdi bir 5 də vurduq inanın ki axşama dedilər ki bir 10 10 mində vurun bəki eee sata bilək. Halbuki illik proqnoz idi. Və çıxartdıq e, 20 min tiraj, hərçənd 4-5 günə satıldı, qutardı. Belə mətbəəndə borcum verdik və sonra qərarə gəldi ki ayda bir dəfə qəzet çıxsın, sonra 2 e, il e, o cür çıxdı, 2 ildən sonra Ə, ayda 2 dəfə çıxdı, sonra Bürclər adlı qəzetdə çıxartdıq. Mən istərdim ki, izləyicilərimiz arasında o qəzeti xatırlayan, oxuyan, ümumiyyətlə oxudusu olubmu, olmuyubmu o barədə deyə. Bəlkə 2018-də gördük, artıq müstəqil, azad mətbuatı sıxırlar, boğurlar. Satılır, amma pulunu ala bilmirisən demə, tapşırırmışdılar ki, pul verməyin. Bəzi yerlərdən çıxartdılar qəzet köşklərində ə ancaq çıxan gün əldə qoyurdular, qalanı va atırdılar aşağı, qəsdən öyrətmişdi. Ancaq rəsmi qəzetlər satılırdı və bu da çöküşə səbəb oldu. 2019-cu ilin əvvəlində qəzeti saxlamaq məcburiyyətində qaldıq. Heyf ki, bax bizim kanalda olan o üslub orada daha mütəşəkkil qaydada, daha belə gözəl qaydada təbliğ olunurdu. 26 dekabr həm də Azərbaycanın iki partiyalardan olan Bozqurt partiyasının rəhmətlik və daxili işlər naziri o vaxt deməli İskəndər Həmdoğlu yaratdığı partiya idi. Milli kökənli partiya idi, milli ideologiyanı təbliğ edən türklük anlamını, türklük anlayışını insanlara çatdıran gözəl bir partiya idi ee insanları birləşdirmişdi, vəhdət halına salmışdı və Boz Qurt adında qəzetdə çıxırdı. Məndə xoşbəxtəm ki, 2 il təxminən o qəzetdə çalışdım. 94-95-ci illərdə ə, İskəndər Həmidov tutulana qədər, qəzet bağlanana qədər orada çalışdım. Bu gün 30 illik idi. Ola bilər tədbir olsa, olmasa da bir çıxışla o barədə sizə məlumatlar verəcəyəm. İndi hal-hazırda Milli Demokrat Partiyasıdır. Milliyətçi Demokrat, yəni bel adı adətən belə gəlir. Milliyətçi Demokrat Bürqürt Partiyası. Ola bilər tədbir olsun, ola bilər bir açıqlama alım, çalışacağam bu barədə sizə o partiyanın gördüyü işlərdən ə, məlumat verərək Elə bütün partiyalara münasibət məndə yaxşıdır. Ona görə hər birinin bir tədbiri olarsa, milli dəyərlərə söykənən bir işi olarsa, onu işıqlandırmağa hazıram. Məlumatı verməyə özümə borc bilirəm. Ona görə üzülməyin və darıxmayın. Və keçə 26 dekabrın proqnozlarına görə ayrı-ayrı -ayr zodyaq işarələrinə bu gözəl gündə nələr vəd olunur? Həftəniz də uğurlu olsun, düşərlü olsun. Yenilimizdə uğurlu gəlsin inşallah. O barədə ayrıca yenil qabağı çıxışımız olacaq. Qoç bürcü olduqca əhəmiyyətli gündür. Hansısa böyük bir işinizi həyata keçirməkdə şans qazanacaqsınız. Bununla yanaşı perspektivli görüş və maddi gəliriniz də mümkündür. Ailə üzvlərinizlə mübahisə etməyin. Buğa bürcü Saat 11.13 arası, yəni 11.1 arası əsəblərinizi cilovlaya bilsəniz, günün qalan müddətində ovqatınız xoş olacaq. Boş dayanmayın. Mühüm adamlara baş çəkin ki, necə deyərlər, ulduzlar sizə sevinç bəxş eləsin. Gün ərzində müəyyən qədər maddi irəlləyiş də gözlənilir. Əkizlər bürcü. Ulduzların düzümü maraqlı bir təqvim yaşayacağınızdan xəbər verir. Üzləşdiyiniz adamların əksəriyyəti ovqatınızı yüksəldəcək. Sövdələşmələr üçün də səmərəli vaxtdır. Bu fürsətdən yararlanın. Xərçəng bürcü. Əbəs yerə risk etməyin. Çalışın ki, ünsiyyətli olduğunuz insanlarla münasibətləri qoruyasınız. Təxminən saat 15-dən sonra, yəni günorta saatı düşdükdən sonra iş qüzarlığınızı artırın ki, uğurlarınız çoxalsın. Yalan vədlər də verməyin. Şir bürcü. Yeni iş qüzar əlaqələrə start vermək üçün göy qubbəsi tərəfinizdə duracaq odur ki bütün səylərinizi birləşdirməlisiniz. Günün ikinci yarısında şanslı məqamlar yaşayacaqsınız. Qız bürcü. Enerjinizin azaldığı bir vaxtda özünüzü əl almağa çalışın. Fikirlərinizi başa düşən adamlar axtarıb tapın. Nahar ərəfəsində şəxsi büdcənizi artırmaq ehtimalınız yaranacaq. Gücünü satmayan işlərə girişməyin. Tərəzi bürcü Yalnız münasibətlər zəminində uğurlarınız olacaq. Fəaliyyət və ya şəxsi işlər üçün isə sərfəli vaxt deyil. İnsanlara qarşı unutqanlığınızı təf edin, daha çox istirahət edin. Əqrəb bürcü. Astroloji göstəricilər işlərinizin rəvan gedəcəyinə işarə edir. Hətta cəhd etdiyiniz təqdirdə maddi durumunuz da yaxşılaşa bilər. Nahardan sonra səfərə çıxmaq fikrinizi reallaşdırın. Ox atan bürcü Karşınızda duran vəzifələrin çoxluğu sizi yoracaq, lakin nəticənin uğurlu olacağını nəzərə alıb passivləşməməlisiniz. Axşam məxfi görüşlər keçirmək üçün sizə böyük səmərə verə bilər, yəni məxfi görüşlər keçirmək. Oğlaq bürcü. Səhər saatlarından başlayaraq qarşılıqlı münasibətlər zəminində, həmçinin işgüzar sövdələşmələrdə vəziyyət ürəyinizə olacaq. Günün ikinci yarısında yeni iş təqifləri də gözlənilir ki, bu da gələn il üçün sizi e, belə deyim, rahatlaya biləcək bir e, zaman kəsimidir. Su tökən bürcü. Gün ərzində mənfi enerjili ay bürcünüzdə qərar tutduğundan ilk növbədə səhhətinizi qorumalısınız. Qlobal işlərin həllini eləcə də səfərlər planını isə mümkün qədər təxirə salın. Balıqlar bürcü. Böyük Təhşidliklər xəstanasındasınız. Qətiyyən tərəddüd etməyin. Nə qədər cəsarətli olsanız, işləriniz də bir o qədər uğurlu olacaq. Martdan sonra qonaq getməyə və ya da qonaq çağırmağa dəyər. Belə dəyərli dostlar, məndən bu qədər diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, illik proqnozlarımızı izləməyi, canlı yayımlarımıza baxmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.